Salam əziz uşaqlar. Bugünkü dərsimiz Fonitkanın, eee, son hissəsi olan ahəng qanunu vurğu və hecadı. Ki Fonitkan əvvəllər yazılmışdı, son hissəsi qalmışdı. Əvvəlcə ahəng qanunu haqqında danışaq. Ahəng qanunu nədir? Ümumiyyətlə ahəng sözü uyğunluq mənasını verir dilimizdə. Yəni bir şeyin ahəngi, bir-birinə uyğunlaşması, bir-birinə uyğunluğu mənasındadır. Ahəng qanunu sözün tərkibində olan qalın və ya incə saitlərin bir-birini izləməsinə deyilir. Yəni bir sözün tərkibində saitlərin hamısı qalındsa və ya hamısı incədirsə, bu söz ahəng qanununa tabedir. Məsələn, yazırıq ki, qələm. Kələm sözündə ki də nə sait var, ki heca var. Hər iki sait incə saitdir. Bu söz ahəng qanununa tabedir. Odun sözü. Odun sözündə iki sait var yenə. Hər iki sait qalındır deyə bu söz ahəng qanununa tabedir. Lakin kitab sözü i incə sait, a qalın saitdir saitlərdən biri incə, digəri qalındırsa, bu söz ahenq qanununa tabe deyil. Yəni bu sözlərdə ahenq qanunu pozulub. Yəni bir sözün tərkibində bir sözün tərkibdə ahenq qanununa tabe olub olmadığını bilmək üçün sadə saitlərə baxmaq lazımdır. Əgər ki bütün saitlər incə və ya bütün saitlər qalındırsa, tabedir. Ə bir hissəsi incə, bir hissəsi qalındırsa, bu sözlər ahəng qanununa tabe deyil. Azərbaycan dilində olan milli sözlərin hamısı ahəng qanununa tabedir. Yəni Azərbaycan dilinin özünə məxsus olan sözlər ahəngə tabe olur. Alınma sözlər isə e, ahəng qanununa tabe olmur. Yəni ahəng qanunu pozulur. Lakin dilimizdə bir qism istisna sözlər var ki, həmin sözlər ahəng qanunu pozulsa da milli sözlərdir. Məsələn bunlara işıq, ildırım Elxan işarətə gözə, vəsailəət. Vəsəl bu kimi sözlər var ki, bir qismin sözü var ki, bunlar Arxan qanını pozulsa da ə, milli sözlərimiz sayılır. İkinci bir hissə isə hecadır. Azərbaycan dilində heca Heca sözün asanlıqla bölünən hissəsidir. Məsələn, yuxarıda yazdığımız sözlərdən birini yazaq. Ki tap. Qə ləm. Yəni bu sözlərin asanlıqla bölünən hissələrinə heca deyilir. Sözdə hecaları tapmaq üçün sadəcə saitləri saymaq kifayətdir. Yəni e, çox hecalı bir sözü bu formada ayırmaq bizim vaxtımıza aparır. Ona görə də Yəni sözün tərkibində olan saitləri sayarsaq, e, bu sözdəki hecaları tapa bilərik. Məsələn, deyək ki, azər baycan. Bu sözü hecalara ayırmaq üçün e, bölmək bir müddət vaxt aparır, yəni çətinlik törədir. Deyil, sadəcə saitləri saymaqla bu sözdəki hecaları tapmaq olar. A, ə, a, a, a. 5 dənə sait varsa, deməli bu söz 5 hecalıdır. Hecaların e, özünə görə 2 növü var. Açık heca və qapalı heca. Açık heca saitlə bitən hecadır. Yəni e, sözün tərkibindəki heca saitlə bitirsə, bu açıq hecadır. Məsələn, kitab sözündəki ki. Samitlə bitən heca isə qapalı hecadır. Məsələn can la. Yəni saitlə bitən hecə açıq, samitlə bitən hecalar isə ə, qapalı hecə sayılır. Hecə bölğüsündə biz çox vaxt sait səsləri sait səslər bildirmək üçün v, samit səsləri bildirmək üçün isə c ilə işarələyə bilərik. Sözün sətirdən sətirə keçməsi ilə hecaları bir-birinə qarışdırmaq lazım deyil. Yəni bəzi məqamlarda sözü sətirdən sətirə hecalarla keçirdirik. Lakin bəzi məqamlarda hecalara ayırdığımız formada sətirdən sətirə keçirmək olmur. Məsələn, hər sözü hecəyə ayırmaq olur. Hər hecəyə ayırdığımız sözü isə sətirdən sətirə keçirmək olmur. Məsələn, bir hecədən ibarət olan sözləri sətirdən sətirə keçirmək olmur, məsələn. A na da. Yəni bir hecadan, bir saitdən ibarət olan hecaları sətirdən sətirə keçirmək olmaz. Yəni burada a saitini sətirin sonunda yazıb e, digər hissəsini bu tərəfə keçirmək olmaz. Daha sonra e, bir hecalı sözlər sətirdən sətirə keçirilmir. Məsələn, tort, kand və sair bu kimi sözlər var ki, bunlar sətirdən sətirə keçilmir. Məsələn, e, sözləri e, qısaldılmış formada verilən və yoxdakı rəqəmdən sonra sıra şəkilçisi gələrsə, bunlar sətrdən sətrə keçilməyəcək. Məsələn, 15 sm, santimetr və yaxud da ki, 27 d, bu d-ni sətrdən sətrə keçirmək olmaz. Və yaxud da ki, hər hansı bir işarə ilə işlənmisə, məsələn, 100 faiz kimi işarə ilə şərhləsən, faiz sözünü sətrdən sətrə keçirə bilmərəm. Və yaxud da ki, 3 ton Üçüncü sətrin sonunda yazıb tonu bu hissəyə keçirmək olmaz. Mürəkkəb adları sonra sətrdən sətrə keçirmək olmur. Məsələn, MDB Btı, yəni ixtisarlar, sözlərin qısaldılmışı sətrdən sətrə keçirmək olmaz. Mürəkkəb sözlərin ayrı-ayrı tərkib hissələrini hecalara bölünür, amma o formada da, e, deməli, sətirdən sətirə keçirmək olmaz. Məsələn, deyək ki, yarmada sözünü. Yarmada sözü hecalara bölünür: ya r, ma. Ta. Bu formada hecalara bölünür. Lakin biz bu formada onu sətirdən sətirə keçirə bilmərik. Mürəkkəb sözləri sətirdən sətirə keçirəndə tərkib hissələrinə uyğun şəkildə keçirmək lazımdır. Ona görə də sətirdən sətirə keçirmək üçün ya r bu hissədə a da. Bu isə digər hissəyə sətirdən sətirə keçirməlidir. Yəni mürəkkəb sözləri sətirdən sətirə keçirərkən buna fikir vermək lazımdır ki, sözlərin tərkibində olan mürəkkəb sözün tərkibinə daxil olan iki sözü parçalamaq olmasın. Yəni həmin sözlər bütöv şəkildə sətirdən sətirə keçirilsin. Üçüncü bir qayda e fonetika hissəsində əsas qaydalardan biri vurğu. Vurğu hal-hazırda proqramdan çıxarılmış kimi görülsə də, bəzən e, fonetik təhlilin tərkibində düşə bilər. Ümumiyyətlə vurğu 3 növü var. Heca vurğusu, həyəcanlı vurğu, bir də məntiqi vurğu. Heca vurğusu, həyəcanlı vurğu və məntiqi vurğu. Həcə vurğusu nədir? Yəni sözün tərkibində olan hecalardan birinin digərlərinə nisbətən güvətli deyilməyini heca deyilir. Bu hecanın tərifidir. Ümumiyyətlə hecanın konkret qaydası yoxdur deyəcəyik, bu çətinlik törədir test tapşırıqlarını yazarkən. Həcə vurğusu nə məsələn yazıram bura ki tap. Sözü hecalara bölürük ki tap. Hər iki hecanı bir dəfə güvətli deməklə hec vurğunu da rahat tapmaq olar. Yəni hansı e, hecanı güvətli deyərkən normal səslənirsə, normal şəkildə eşidilirsə tələffüsündə. Deməli vuruğu həmin hecanın üzərinə düşür. Deyək ki, kitab sözündə 2 heca var. 2 heca varsa kitab sözündə hər ikisini bir dəfə güvətli deməklə sözü normal tələffüsünə fikir vermək lazımdır. Məsələn, kitab sözündə kitab kitab fitə formasında daha normal səsləndiyinə görə vurğu düşəcək tavun üzərinə. Və ya ota ki, deyək ki, avtobus sözündə. Avtobus sözü 3 hecədən ibarətdir. Av-to-bus. Hər heçasını ayrı-ayrıqda güclü deməklə tələffüzünə fikir vermək lazımdır. Avtobus, avtobus, avtobus. Avtobus və avtobus formasına tələffüs etmədiyimizə görə vurğu düşəcək av otobus, yəni bu formada deyəndə artıq vurğu daha normal səslənir. Avtobus, yəni artıq e, vurğu ikinci hecəyə düşür. E, digər bir söz yazsaq, məsələn, avtomobil. Daha uzun sözlər yazıram ki, çətinlik forması izah etmək rahat olsun. Avtomobil sözündə 4 hecə var. Hər birini ayrı-ayrılıqda qüvvətli demək lazımdır. Avtomobil, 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 avtomobil. Artıq avtomobil deyəndə söz normal tələffüz olunurdu deyə vurğu artıq sonuncu hecanın üzərinə düşür. Yəni vurğunun tapmağın xüsusi bir qaydası yoxdur deyə. Ancaq tələffüzə baxmaq lazımdır. O da hecalara ayırmaqla, hər hecanı ayrılıqda güclü deməklə tapmaq nisbətən rahat olur. Həyəcanlı vurğu cümlənin tərkibində olan sözlərdən birinin digərlərinə nisbətən daha həyəcanlı deyilməsidir. Məsələn deyirəm ki, e, səbə çoxlu qar yağacaq. Bu adi bir cümlədir. Sabah çoxlu qar yağacaq. Bu bizim adi cümlədir. Bu cümlədəki hansısa bir sözü biz istədiyimiz formada həyəcanlı deyiriksə, bu artıq həyəcanlı vurğu olur. Sabah çoxlu qar yağacaq. Bu formada deyilsə, artıq qar sözü həyəcanlı formada tələffüz olunur deyə həyəcanlı vurğulu söz sayılır. Məntiqi vurğulu söz isə Cümlədəki sözlərdən birinin digərinə nisbətən daha güvətli deyilməsi di ki bu məntiqi vurğulu söz adlanır. Tələffüz zamanı məntiqi vurğu bütün sözlərin üzərinə düşə bilər. Məsələn deyirəm ki sabah çoxlu qar yağacaq. Sabah çoxlu qar yağacaq. Sabah çoxlu qar yağacaq. Sabah çoxlu qar yağacaq. Yəni istədim formada hər sözü məntiqi vurğulu şəkildə deyə bilərəm. Lakin tələffüz zamanı bu məntiqi vurğu tapılmır deyə daha çox Ə <coughs> mantıqi vurğunu taparkən xəbərdən əvvəlki, yəni xəbərimiz burada yağacaq. Xəbərdən əvvəlki sözün üzərinə düşür deyə mantıqi vurğulu söz xəbərin yandakı söz olur adətən. Sabah çoxlu qar yağacaq. Yağacaq nə? Qar. Bura da artıq qar sözü mantıqi vurğulu sözdür ki, xəbərdən əvvəlki sözün üzərinə düşür. Tələffüz zamanı amma istənilən yerə düşə bilər. Digər bir fonetikada olan bölmələrdən biri ixtisardır. İxtisar qəbrevya torada deyilir. İxtisar nədir? Sözlərin yazılışı zamanı daha rahat formada istifadə etmək üçün onları qısaldılmış formada yazırıq ki, buna ixtisar deyilir. İxtisarın 3 növü var. Birinci ixtisar tam ixtisar, ikinci yarımçıq ixtisar, üçüncü isə sözün orta hissəsinin düşməsi. Tam ixtisarla sözün bütün hərfləri düşür, yalnız baş hərfləri qalır. Məsələn, bayaq yazdığımız kimi B D O A D P və sair. Yəni bütün hissələr düşür, yalnız baş hərfləri qalır. Yarımçıq ixtisar desə, sözün bir hissəsi düşür. Məsələn, professor sözünün Prof, akademik sözünün aka formatında yazılmağa. Sözün orta hissəsini düşməyi isə e, sözün ilk və son hərfləri yazılır və orta hissələr düşür. Məsələn, kitab sözünü yazmaq üçün KB, dəftər sözünü yazmaq üçün DR. Bu formada yazılır. E, bunlar artıq sözün orta hissəsinin düşən ixtisar sayılır. Əgər ixtisarlara şəkil çartırırıqsa, e, bu şəkilin son hecəyə uyğun yazılır. Məsələn, BDU Bakı Dövlət Universitetin. Əgər mən şəkil çartırıramsa, PDO yomaldı. Bakı Dövlət Universiteti. Bakı Dövlət Universiteti nə bu formada ə, yazılmış şəkilçi yanlışdır. Yəni sözün ixtisarına uyğun şəkilçartdırmalı və ya da ki, ADPU Azərbaycan Dövlət Pedaqoji Universitetində olmaz. Artıq ə, sözün ixtisarının hecəsinə uyğun şəkilçartdırmaq lazımdır. Bir hissədə fonetikada bölmələrdən biri intonasiyadır. İntonasiyanın itkin ahəngi, ritmi, tempi, sürəti, intensivliyi, mantiqi vurğusu və sair bu bu kimi hadisələrin, bu kimi məqamların ümumi şəkildə toplusuna intonasiya deyilir. Yəni biz normalda da istifadə edirik sözün intonasiyası, yəni intonasiyalı şəkildə deyilməsi, ümumi bütün qaydaların əməl olunması intonasiyası adlanır. Papaqamların hamısını öyrəndikdən sonra sözün fonetik təhlilinə keçə bilər. Yəni sözü fonetik təhlil edə bilərik. Sözü fonetik təhlil etmək üçün ilk öncə sözün yazılışını yazırıq. Məsələn, ailə sözünün fonetik təhlili. Sözü təhlil ediriksə, ilk öncə onun tələffüzünü yazırıq. Tələffüzü olur ailə. Əgər ki bu sözün yazılışı bu isə tələffüz Bəzi qaydalar var ki, yazılışla, bəzi qaydalar isə tələffüzlə müəyyən olunur. Yazılışla müəyyən olunan qaydalar: heca, hecasının tapırılığısa yazılışına baxırıq. Vurğu yazılışına baxırıq. Ahenq qanunu yazılışına baxırıq və hərflərin sayı. Tapırılığısa sözün yazılışına baxırıq. Tələffüzdə isə səslərin sayı, saitləri və samitlərdir tapmaq üçün sözün tələffüsünə baxırıq. Məsələn, deyək ki, ailə sözündə neçə heca var? Tapmaq üçün sözün yazılışındakı saitləri sayırıq. Vurğusunu tapmaq üçün yenə yazılışındakı saitlərə baxırıq, hecalara baxırıq, ahəng qanununa da həmin hər, ə, həmçinin. Ə, hərflər isə 4 hərf var yazılışında. Ə, 5 səs var. Bəzən olur ki, sözün yazışı və tələffüsündə saitlərdən biri düşür, məsələn. müəllim Bu sözü fonetik təhlil edərkən Məlim deyək ki, bu sözü təhlil edərkən sözün saitlərini tapırıqsa yazılışına baxmalı olmaz. Yazılışına baxa bilmirik, yəni tələffüsünə baxırıq. Sözdə neçə sait var? Məlim. 2 sait var. Lakin heçasını tapanda yazılışına baxırıq deyə artıq bu sözdə 3 heca var. Yəni hecəni tapanda, yazılışa, saiti tapanda tələffüsünə baxırıq ki, bu hissə, bu məqam çox vaxt ə, insanları çaşdırır. Və ya oxta ki, məsələn, "hətta" sözünə yazanda tələffüsü olur "hətta". Bu formada. Əgər deyək ki, sözdə üç kars samit var. Bəli, yazılışında üçkar samit var, lakin biz samitləri taparkən sözün tələffüsünə baxırıq deyə artıq deyə bilmərik ki, sözdə üçkar samit var. 2 kar samit, 1 cingiltili samit var. Ona görə də tələffüsdə, e, sintetik təhlil edərkən sözün tələffüz və yazılış qaydalarına xüsusi diqqət etmək lazımdır.